Give it to me like... Salam, empativi izleyiciləri. Əminəm ki, siz də dəbli olmaq istəyirsiniz. Bəs dəbli olmanın sirlərini necə bilirsiniz? O zaman dəbsiz verilişini izləməkdə qalaraq öyrənə bilərsiniz. Sizə bugün ziyafət makyajı haqqında danışmaq istəyirəm. Ziyafət makyajı gönül makyajdan fərqləndirən nədir? Gönül makyaj daha sadə şəkildə olur, ziyafət makyajı isə daha qabarıq, daha abartılı formada olur. Makyajın çox sayda növləri var. Sadəcə onların bir neçəsinin adını hallandıra bilərəm. Məsəl üçün, smoky eyes makyajı, butterfly makyajı, bunlar bir-birindən fərqlənirlər. Smoky eyes makyajında, belə deyim, xanımlar ən çox açıq rəngli pomadalara üstünlük verirlər. Butterfly makyajına gəldikdə isə butterfly makyajı, yəni fənək deməkdir. Yəni, bu ən çox modellərdə istifadə olunur. Bu, abartılı makyaj növüdür. Ona görə ziyafət makyajı kimi getmir. Ən çox modellərdə istifadə olunur. Ziyafət makyajı xanımların təbii ki, istəyini nəzərə alaraq onların geyimlərinə və saç düzümlərinə uyğun edilir. Ziyafət makyajı gündəlik makyajdan fərqləndirən cəhət hansıdır? Ziyafət makyajını gündəlik makyajdan fərqləndirən cəhət odur ki, ziyafət makyajında ən çox zərli pigmentlərdən istifadə olunur. O da ki, təbii ki, xanımların istəyinə uyğun olaraq. Ziyafət makyajına üz konturlaması da daxildir. Üz konturlaması nə deməkdir? Yəni, üzdə üz cizgilərinin yığılması. Məsəl üçün, əgər burun enlidirsə, onu korreksiya edib, yəni kiçik formaya salırıq və əgər üz cizgiləri daha dairəvi formadadırsa, korreksiya ilə üzü yığıb və istənilən nəticəni əldə edə bilərik. Ziyafət makyajında ən çox istifadə olunan dodaq boyalarında gül qurusu və qırmızı tonlardır. Bu, xanımları daha cazibəli və füsunkar göstərir. Xanımlarımız bəzən tək ziyafət makyajını yox, gündəlik makyajlarında da müəyyən səhvlərə yol verirlər. Bu səhvlər nədən ibarətdir? Məsələn, göz çalarlarını tünd seçdikdə, onlar dodaq boyalarını da tünd seçmiş olurlar. Onlar seçimlərində səhvə yol verirlər. Göz abartılı olduqda dodaq boyalarını daha sadə şəkildə seçməlidirlər. Ziyafət makyajlarında təbii ki, saç düzümlərinə də önəm verilir. Ən çox dağınıq topuz, at quyruğu və yaxud da sadə topuz yığmaqla kifayətlənirlər. Sonda ən sevimli ətrinizi sıxmağı unutmayın. Belə əziz izləyicilərimiz, bugünkü verilişin sonuna gəldiyi çatdı. Gələn verilişdə ziyafət makyajının sirlərini canlı model üzərində göstərəcəm.